Gündəlik həyatımızı gözlənilməz hadisələrin xoşagəlməz nəticələrindən qorumaq, təhlükə riskini azaltmaq istəyi hər bir insanın təbii ehtiyacıdır. Yalnız insanın əmlakı və sağlamlığı deyil, həm də gəlir əldə etmək üsulu da risk zonasına daxil olur. Bundan qurtulmağın müxtəlif yolları vardır. Hazırda ən məqbul yol sığortalanma yoldur. Amma bugün vətəndaşların bir çoxu sığortaya inamla yanaşmır. Elə əhali arasında apardığımız sorğu da bunu təsdiqləyir. Dövlətin səviyyəsində inanıram. Geri dövlət çəkilir, inanmıram. İnanmıram da. Bir sığorta olanda gözün qat o sahanı gəlir, bu sahanı gəlir. O qədər inamım yoxdur. Sığorta növlərindən yararlanan insanlar qəza, oğurluq, bədbəxt hadisə ilə qarşılaşarkən dəyən zərərlərini sığorta şirkəti qarşılanmalıdır. İqtisadçı ekspert Füzuli Zamanov da əhalinin könüllü sığortaya marağın az olmasını onların sığortaya inamsızlığı ilə əlaqələndirir. Yəni müəyyən qədər bu günləri hər hansı bir hadisə proseslərdən sığortalanan kəslər sığortanın məbləğinin geri qaytarılmasında, alınmasında müəyyən qədər çətinliklər çəkirlər. Bu da müəyyən qədər məhkəmə süründürməçilikləri ilə özünü şərtləndirdiyinə görə müəyyən qədər əhalidə sığortalanmaya inam azdır. Sığorta şirkətləri isə hesab edirlər ki, əhalinin könüllü sığortaya maraq göstərməməsi onların həm sığortanın növləri haqqında, həm də sığorta şirkətləri haqqında məlumatının az olması ilə bağlıdır. Bu da o yüzdəndir ki, maarifləndirmə bu dəqiqə bizdə Lənkəranda, demək olar ki, Azərbaycanın özünü ümumiyyətlə götürəndə çox zəifdir maarifləndirmə. İnsanlar yəni o qədər də anlayışı yoxdur. Keçmişlər kimi sığorta var, amma bilmirlər nə olan şeydir. Bununla belə hər təhlükəyə hazırlıqlı olmaq üçün beynimizdə formalaşan stereotipləri dağıdıb özümüzü sığortalamağımız məsləhətdir. Günay Əlizadə, Rəşad Yusubov, Elviz Nəsirli, Xəbər Xətti.